Sumqayıt şəhərində parka prodüseri ilə gələn gənc mühəndislərdən biri parkın əməkdaşları tərəfindən döyüldüyünü iddia edərək şəhər polis idarəsinə müraciət edib. İttiham olunanlar isə hadisənin heç də mühəndinin dediyi kimi baş vermədiyini bildirirlər. Hadisə şəhərin Nəsimi Əyləncə Parkında baş verib. Belə ki, gənc müğənni Həmid Sultan öz prodüseri Sitarə xanımla bərabər parka atraksiyonlarda əylənmək məqsədi ilə gəlib. Onların dediyinə görə atraksiyondan istifadə etməzdən öncə parkda xidmət edən şəxslər tərəfindən təhqir olunub. Bundan sonra mübahisə davaya çevrilib. Müğənninin dediyinə görə parkın əməkdaşları sərxoş vəziyyətdə olub və onlara nalayiq sözlər işlədərək əl qaldırıb. Nəticədə kiçik xəsarət alan Sitarə xanıma elə hadisə yerindəcə təcili tibbi yardım göstərilib. Artıq bununla bağlı müğənni hətta polis bölməsinə də müraciət edib. Yəni xanımın əlində popkorn var idi. Popkorn dağlandı, xanım əyləndə popkornu yığmağa. Onlar arxadan nəlayiq sözlər atmaqla xanım yaxınlaşdı və siz məni tanıyırsınız, nəyə görə təhqir eləyirsiniz? Daha sonra əl qol filan atıldı. Artıq baş vermiş hadisə ilə bağlı Sumqayıt şəhər polis idarəsinin 4-cü polis bölməsinin əməkdaşları həmin şəxslərin axtarışına başlayıb. Hal-hazırda qrupa hadisə yerindədir, deyilən yerdədir. Araşdırılır ki, kimsə öv təhqir eləyib və kimsə nəsindən təhliyib. Elə biz də üst tutduq söz gedən parka. Ancaq çəkiliş apardığımız vaxt parkda xidmət göstərənlərin əsgəriyyəti mübahisənin parkda çalışan əməkdaşlarla deyil, burada dincələn sakinlərlə baş verdiyini təsdiqlədi. Gəldik yığışıma bura, deyirlər ki, klientinə kimsə öz aralarında söz söhbət olub. O da polislər də gəlmişdi. Gəldilər burada deyib klientlər olub da, özləri öz aralarında. Biz deyib işçiniz olub, sizin işçilərdən olub kimsə. Qardaş, işçilərdən olub, onun içində bir arıq oğlan var idi. Dediyim işçilərdə hansıdır, git, göstər, götürün apar. Artıq baş vermiş hadisə ilə bağlı Sumqayıt şəhər polis idarəsinin istintaq şöbəsində araşdırmalara başlanılıb. Hadisənin dəqiq kim və ya kimlər tərəfindən törədildiyi aparılacaq araşdırmalardan sonra məlum olacaq.